Zengli saftı dinlersen, gözlerini aç, dişini temizler. Kehvenine iç, vurdu evine al sen. Tezden uyan sen, tezden uyan sen, bizimle uyan. Tezden uyan. Sabahınız hayırlı olsun değerli tamoşaçılarımız. Çok güzel ve çok ehval yeni, güzel ve ehval yeni programımıza başladı. Çok sağ olun. Ben de her birimizi salamlayıram. Sabahınız hayırlı olsun deyirəm. Əziz izleyicilerimiz, gününüz güzel, ehvalınız hoş geçsin. Nermin, hoş gelmişsin sen de. Çok sağ olun. Her zamanki kimi gözel görsənsən, rəngarəng. Artıq 2019'u Nermin daha rəngarəng. Bəli, 2019-cu ildə artıq yeni ilimizdir. Nermin yeni ilə gözel rəngarəng qədəm qoyub. Qara elementlerden istifadə etmişim, çünkü dəri benim sevgimdir. Bəli, bilirim onu. Çok şadam ki, bu səhəri sizinlə birlikə yenildə bir gerçilik. Teşekkürler, minnettarım. Biz de teşekkürler. Ben bu yeni ilde ilk defa olarak hayatın gözlerimi böyle güzel makyajlı gördüm. Gelenden Azər gözlerime toplu ki böyle. 2019 yılda Azər artık nasıl yenili eləmək lazımdır. Bəli. Her şey fərqli. İmicin de değişir. İmic değişir. Bu günlerim için çok düşerli ve çok uğurlu biri olacak. İnanırım. İnşallah yeni mahnılar, yeni ifalar. Niye göre de olmasın. Yeni təqdimatlar der inşallah. Teşekkürler, minnettarım ve ben de keşke alıram mətbəximizə. İrəliləndə gələrdik, yeməyimizdə yiyəcəyik. Teşekkürler. Bəli. Və sən hal-hazırda, əl işlərindəsən. Aha. Burada bizim çox istedadlı xanımımız var, xanım-xanımımız var. Artıq 2019-cu ildir, yeni ilimizdir. Yeni ilimizdə əhvalınız, ruhiyyəniz necədir? Gözəldir. Gözəldir.
Bugün izleyicilerimize ne çekecek, ne hazırlayacak? Bu yeni ile ait bir şey çekecek, Qaradamı, əlcəklərini. Əlcək. Çok güzel, bence çok güzel bir el işi alınacak. Buradan da Günxan Arsudiyaya, Günay Hanım'a salamlarımızı göndəririk. Herkese, ümumiyyətlə Günay Hanım'ın bütün tələbələri, bütün gəncləri bir-birindən istedadlıdır. Her birinin de öz diplomları, öz necə deyim, nailiyyətləri var. Çok güzel. Buradan Günay Hanım'a çoxlu çoxlu salamlar, təşəkkürlərimizi bildiririk. Və yəqin ki, verilişimizin sonuna qədər bitəcək işimiz. Bəli. Hər hansısa bir sözünüz, istəyiniz var mı? Buradan hamıya, Günxan Art Studiyasına, Günay Hanım'a, bütün hamıya salamlar göndərim. Biz də həmçinin salamlarımızı göndəririk. Xanım, xanım, mən birazdan sizə yaxınlaşacağım. Sizə uğurlar. Tezən oyan. Sabahınız bir daha xeyirli olsun, hörmətli tamaşaçılarımız. Hal-hazırda mətbəximizdəyəm. Köstantinin Dönər Restoranının rəhbəri və baş aşpazı Hakan Ustanın yanındayım. Hakan Usta, sabahınız xeyir. Sağ olun, sizin də təşəkkürlər. Yeni ilin ilk həftəsində bərabər keçiririk burada. Evet. Bir nəsə sonra anca bərabər, kanca bərabər. Anca bərabər. Durmaq yox. Bəli, daim irəli. Nə edir bu günləri inşallah tamaşaçılarımız üçün? Bugün aslında biz hiç döneri, tavuk döneri, et döneri yapmadık. Aha. Biz de burada şişe takıp aparatla olmadığına göre biz o tadı burada mangalda kızartarak etimizin tadını size tattıracağız ve izleyicilerimize içeriğinde yaprağımızı bu şekilde göstereyim ben size. Aha, buyurun. Tamamen doğal, tabii sümüğünden özümüz kısa but olarak ayıklıyoruz. Ve burada yine aynı şekilde tavuk dönerinde soslu gördüğünüz üzere tamamen doğal tabi kaynaklardan etimizi temin edip ve evde hazırlanmış, ben her zaman sloganım budur, hijyenlikle, gönül rahatlığıyla ailelerimize, yetişkinlerimize ve konaklarımıza sunuyoruz ve bekliyoruz efendim. Tabii ki Hakan Usta, sizin ümumiyyətlə hazırladığınız təmlar her biri birbirinden gözəldir, dadlıdır. İnşallah biz bugün de her birini dadacağız. Teşekkürümüzü bildirir ki bugün dəvətimizi qəbul edib gəlmişsiniz. İrəliyən dəqiqələrdə yeniden burada olacağız. İnşallah, teşekkür ederim. Teşekkürler. Hayırlı yayınlar diliyorum. Çok sağ olun, var olun. Ve evimizin çok değerli konağı bugün bizimle beraberdi. Evimizin çok değerli konağı var bizim. Her zamanki kimi ümumiyyətlə bizim evimiz qonaqlı qaralıdır ve birbirinden maraqlı qonaqları olur. Bugün ise bizim evimizin qonağı Medical Hospital rəhbəri, cərrah endoskopist Şamxal Mirzəlovdur. Hoş gördük Şamxal doktor, necəsiz? Sağ olun, sağ olun. Mən de sizi salamlayıram. Salam Azər Bey, salam. Salam, sabahınız xeyirli olsun. Salam, tamaşaçıları salamlayıram. Tezən oyan. Şamxal Mirzəlov, ümumi cərrah endoskopist, Uzaq Şərq Dövlət Tibb Universitetinin müalicə işi fakültəsinin məzunudur. Həmçinin həmin universitetdə ümumi cərrahiyyə üzrə internatura təhsili alıb. Müxtəlif illərdə Gersin adına Moskva Onkoloji Elmi Tədqiqat İnstitutunda Onkologiya, Səhiyyə İşçilərinin Təkmilləşmə İnstitutunda Endoskopiya üzrə, Yaponiyada Niigata Universitetində və digər ölkələrdə ixtisas artırma kurslarında iştirak edib. Hal-hazırda Medical Hospital'da direktor vəzifəsində çalışır. Yeni il ümumiyyətlə belə bir bayramdır ki, yeni ildə biz həmişə yeni planlar, yeni arzular, yeni istəklər və bu istiqamətdə gedirik. Və bu arzulara çatmaq üçün də insana ən vacib olan şərtlərdən biri sağlamlıqdır. Bəli. Çünki insan bir planı qurur, amma o plana yetişməsi üçün vacib olan şərtlərdən biri. Elə ki, hər hansı bir səbəbdən bir qəfil xəstələnmə baş verir, o zaman dəyərlər avtomatik dəyişir. Tamamdır. Artıq ucu başqa dəyərlər ortaya çıxır. Mən arzu edirəm ki, hər kəsin bu yeni ili xeyirli olsun, uğurlu olsun, ən vacibi sağlam olsunlar. Əlbəttə ki, sağlamlıq önəmlidir. Ümumiyyətlə, bildiyimiz kimi yeni ildə gözəl bir bayram süfrəsi açıldı. Hər kəs yedi, içdi, əyləndi, amma ki... Mən deyirsən, soyuq su çox içmişəm. Soyuq su çox içmişəm. Amma ki, bu əyləncənin məncə orqanizmimizə mütləq və mütləq hər hansısa bir zərəri də var. Mən istəyərdim biraz da buna toxunmaq, hansı zərərlər oldu bayramdan savayı yediklərimizi qəbul etdiklərimizin zərərlərindən. Təbii ki, hər bir şeyin müsbət və mənfi tərəfləri var. Yaxşı və pis tərəfləri bəli, var, pozitiv, negativ tərəfləri var. Bu bayramın, bu yeni ilin müsbət tərəfləri də var, təbii ki, əlbəttə, ziyanlı tərəfləri də var. Müsbət tərəfi nədəndir? Yenə deyirəm, insan hər gün yeni bir həyata oyanmış kimidir və hər gün yeni bir həyat başlayır.
Ve bizim hayatımız bir növ yadınızda da o köhnə vaxtlarda divarlarda bir atrıvlı kalendar olardı. Bəli. Her gün bir sayfasını kəsərdik ve her sayfanın ardında ya maraqlı faktlar, ya əlamətlər, hadiseler vesaire olardı. Ve her gün kəsildikcə kalendar yavaş yavaş nazirləşərdi. İnsan hayatı da buna benziyor. Her gün keçdikcə bizim hayatımız nazikləşir. Bir sayfa əslində bizim hayatımız o keçənlər yox, qalanlardır. Böyle. Keçmişdə, indi 2018 geridədir de, bizim müəyyən planlarımız, arzularımız vardı, müəyyən həyat təcrübəsi topladıq, müəyyən biliklər əldə elədik və s. Amma bu artıq bir xatirə çevrildi, qaldı. Və gələcək üçün o biliklərdən istifadə eləyərək gələcək üçün planlar qurur. Bəli. Bu yeni il müsbət tərəfidir. Yeni il müsbət tərəfindən ibarət ki, insan psixoloji olaraq yeni bir həyat üçün hazırlaşır. Mənfi tərəfləri nədən ibarətdir? Yəni bu sizin sualınızın çox düzgün sualdır. Çünki bayram süfrəsində hazırlanan yeməklər bayramdan elə bir neçə günə də bəs edilir. Bəli. Ondan sonra da oturub yemək oluruna görə. Amma nəzərə almaq lazım ki, bayaq daşıyır. Ən böyük yük təbii ki, insan orqanizmində qaraciyərə və bağırsaqlara düşür. Düzdür. Birinci bundan başlayır. Çünki bütün yeməklər qarışıq formada olur. İçki, spirtli içkilərin qəbulu. Bəli. Və s. Bu həddən artıq aşırı bu bayramı keçirmək sonunda müəyyən və bəzən də insanlar belə deyir də, bu bayramı keçirdim, ayın ikisindən diyetiyə başlayacağım, tərzə başlayacağım. Özəli gün ayrılırlar da. Və həmişə yeni planlar qururlar. Amma tibbi olaraq təbii ki, burada nə baş verir? Birinci növbədə orqanizm həddən artıq yüklənir. Birinci növbədə ən ziyanlı faktorlardan biri təbii ki, spirtli içkilərin qəbuludur. Bu zaman ən böyük yük, dediyim kimi, qaraciyərə mədaltı vəziyyət düşür. Qaraciyər bildiyimiz kimi orqanizmin laboratoriyasıdır, canlı laboratoriyadır və orada bütün qidalı maddələr sonuc olaraq, elmi dildə desək, ksenobiotiklər, toksinlər, zəhərlər orada detoksikasiya olunur və xaric olunur. Amma əgər qəbul olunan, deyək ki, qidalı maddələr, içki miqdarındadırsa, bu böyük problem yaratmaz. Amma aşırı dərəcədə olursa, təbii ki, burada müxtəlif xəstəliklərin kəskinləşməsi də ortaya çıxa bilər. Ən çox təcrübəmizdə yeni il bayramlarından sonra kəskin pankreatit, kəskin xolitsistit, alkoqolni gepatit və s. və s. sırf qida ilə, spirtli içkilərlə bağlı olan fəsadlar ortaya çıxır. Aha, yəni bəli. Çox belə fəsadları olur. Olur. Bu fəsadları aradan qaldırmaq üçün isə doğru düzgün şəkildə qidalanmamıza fikir verməliyik, doktor. Hər zaman bunu qeyd edirsiniz ki, mədə bağırsaq sistemi elədir ki, elə bir sistemdir ki, biz nə yeyiriksə, bəzən bir ifadə var, biz nə yeyiriksə o yox, düzdürmü? Doğru düzgün şəkildə qidalanırıqsa, o bizim istər cizgilərimizdə, dərimizin rəngində, gözümüzün rəngində, orqanizmimizdə, özümüzü birbaşa hərəkətlərimizdə bir üzə verir. Yəni, maksimal dərəcədə qidalanmamıza fikir verməliyik bu öz yerində. Və spirtli içkilərin qəbuluna bir balaca da toxunaq, daha detallı şəkildə danışaq. Çünki bayram olan insan var, il ərzində içdiyinə içki dəmir ya bayramdan bayağı, toyadan toya. Bayram günü amma başlayır, çox, maşallah, çox miqdarda, həddindən artıq miqdarda içki içməyə. Bu da müəyyən fəsadlara, problemlərə gətirir, çıxarır. Çünki alkoqollu içkilər, yəni təbii ki, xeyri yoxdur, bu aydın məsələdir. Amma indi müəyyən hallara görə, nəyəsə görə indi lazım olurdu öz yerində. İçkilər, burada təbii ki, müxtəlif dərəcəli içkilər olur. Yəni aşağı faizli, şampanskılardan, pivədən, bəli, bəli, bəli. Yüksək dərəcəli araq və s. içkilər. Bunların da təbii ki, mənfi təsiri nədən ibarətdir? İlk öncə qaraciyər üçün güclü zərbədir. Və onu da nəzərə alsaq ki, bizim əhali üçün, bizim millətin bu içki qəbulu tarixdən gəlmir. Yəni bu genetik bir şey deyil. Aha.
Yani ve bizim organizmimiz o içinin kabulü için çok da hazır değil. Diyelim ki mesela öyle milletler var ki onlar içki kabulü onlar için normal. Biz mesela necə ki əsrlər boyu ancaq çay bir mədəniyyətimiz var. Bəzi millətlərdə də bu içki mədəniyyəti var, belə desək. Təbii ki, onlar üçün bu içkinin ziyanı bizə nisbətən daha azdır. Orqanizm çünki yaşayırlar. Həm də qaraciyərin alkoqol dehidrogenaza deyilən bir fermenti var ki, ifraz edir, o bədənə daxil olan alkoqolu parçalayır. O fermentin miqdarından asılıdır biz bu içkini necə keçiririk. Çünki mütləq səhərsi gün atmena sindromu deyilən, sindrom abstinensə, başqa cür desək, paxmelni sindrom. Paxmelni sindrom mütləq olur. Bunun təbii ki, artıq içi qəbul olunubsa, biz onun artıq fəsadlarından danışırıq, fəsadların aradan qaldırmaq üçün danışmalıyıq. Birinci növbədə bol miqdarda maya qəbul eləməlidir insanlar. Bol miqdarda maya qəbul olunmalıdır ki, orqanizmdə olan o toksinlər xaric olunsun. Və əgər bu bir günündən artıq olursa, deyək ki, insanda müəyyən fiziyoloji proseslər var da, yəni bir gün ərzində deyək ki, nə ola bilər, intoksikasiya oldu və səhərsi gün artıq rahatdır. Amma bunun davamlı olursa, yəni ikinci gün, üçüncü gündə müəyyən kəskin ağrılar var, ürək bulanma, qusma, kəskin mədəaltı vəzi ilə bağlı problemlər varsa, o zaman birinci növbədə həkimə müraciət eləməlidir. Çünki pankreatit, alkoqolni pankreatit və yaxud da gepatit bu öz-özünə keçən bir durum deyil. Əgər Paxmelni sindromu öz-özünə keçirsə, onun verdiyi fəsad ki var, xəstəlik olaraq, alkoqolni pankreatit və gepatit bu kənar müdaxilə olmadan keçmir və sonradan fəsadlar yarada bilir. Ümumiyyətlə, doktor, biz bəzən olur ki, çox acıyırıq və vaxtı olmur yeməyə. Birdən biz yeməyi çox yeyirik və birdən-birə yeyirik. Ümumiyyətlə, birdən-birə yemək yemək mədə bağırsağa nə qədər ziyandır? Xüsusən də bayram günlərində. Bəli. Qarışdırır, karbohidrat, sula, nə gəldi? Alkoqollu, alkoqolsuz, nə gəldi yeyirik içirik? Və sonra da fəsadın yaşayırıq. Burada məsələ belədir ki, biz bəzən görünən bir şeyi qəbul edə bilmirik. Necə? Deyirsiniz ki, çox yemək, çox içmək bu nəyə gətirib çıxara bilər? Yadıma Molla Nəsrəddin bir lətifəsi düşdü. Molla Nəsrəddin sərhədi tez-tez keçəsi olur və bunun qızıl və dərman daşımağa hüquq olur. Və hər dəvə keçəndə sərhədçi soruşur ki, sən nə aparırsan? Deyir, mən kontraband aparıram. Sərhədçi axtarır, heç nə tapa bilmir və hər dəfə keçib gəldikdə Molla Nəsrəddin biraz da zənginləşir. Müəyyən vaxt keçəndən sonra artıq Molla Nəsrəddin bu işindən əl çəkir və bir gün həmin sərhədçi bunu görür. Deyir, sən nə aparırdın kontrabanda deyəndə? Deyir, mən at aparırdım. Yəni, o atın üstünü axtarırdı, amma atı görmürdü. Biz bəzən o görünən bir şeyi görmürük. Bəli. Yaxud da görmək istəmirik. İnsan deyir ki, mən narahatam, ağrılarım olur. Soruşursan, nədir? Çox yiyirəm, çox içirəm, çox sigaret çəkirəm və s. və s. Amma səbəb görünəndir də. Yəni, bunu insan düşünsə ki, bunun bu problemlərinin səbəbi məhz bu. Sadə görünən şeylərdir. Təbii ki, daha diqqətli olar. O ki, qaldı tibbi tərəfdən, təbii ki, orqanizm üçün böyük naqruskadır, böyük yükdür. Təsəvvür edin ki, bir zavod müəyyən həcmdə iş görmək qabiliyyətlə malikdir və biz birdən onu yüklüyürük. Və bu da təbii ki, müəyyən detalların ortadan xarab olmasına, ortadan sıradan çıxmasına səbəb ola bilir. İnsan orqanizmdə həmçinin, yəni birdən-birə müxtəlif mənşəli qidaların qəbulu həm mədəaltı vəzi üçün, həm qaraciyər üçün böyük yüklənməyə səbəb olur və bu toksinlərin bədəndən çıxarılması üçün daha çox işləmək məcburiyyətində qalır və sonunda orqanizm bir vəhdət təşkil edir, bildiyimiz kimi
qida qaraciyərdə təmizlənəndən sonra onun müəyyən bir hissəsi 12 barmaq bağırsağa, müəyyən bir hissəsi qan vasitəsilə böyrələrdən xaric olunur və böyrələrə də naqruzka yüklənmə yaranır və ümumiyyətlə təzyiqin qalxmasına, öd kisəsində daşların dəbərməsinə, böyrək daşlarının aktivləşməsinə və s. və s. bu cür problemlərə səbəb olur. Ən çox yüklənmə ilk növbədə dediyim kimi qaraciyər, mədəaltı vəzi və bu xəstəliklərin kəskinləşməsi, bağırsaq xəstəliklərin kəskinləşməsinə səbəb olur. İnsanlarda şikayətlər artır, ürək bulanma, köp, qəbizlik, qızqırma, sonra digər problemlər. Digər bütün problemlər bu fonda yarana bilər. Təbii ki, doktor, biz söhbətimizi davam edəcəyik. Bu yeni ilin ilk həftəsində çox məmnunuq ki, siz bizimlə bərabərsiz və bir daha izləyicilərimizin diqqətini çatdırmaq istəyirəm ki, qonağımız Medical Hospital Klinikasının rəhbəri, cərrah endoskopist Şamxal Mürsəlov, hörmətli izləyicilərimiz. Hal-hazırda keçid ağrığı musiqimizə nərmin ifasında gözəl bir mahnı dinləyəcəyik. Qayıtdıqdan sonra isə doktorumuzla söhbətimizi davam edəcəyik. Tezən oyan. Gönlümdəki payızı ilk bahara çevirdi. Çiçəkləri ruhuma səpti Bakı küləyi. Səhərlərin mehri içimdə əsdi keçdi. Sevgimi təzələdi bizim Bakı küləyi. Beni azdı, zili çok.
Bəzən biz şəhər insanları həftə sonu ən azından bir dəfə də olsa dilimizdən çıxıb bu söz ki, çox istəyirəm bir sakit bir köşəyə gedim, sakitliyə gedim, qərq olum, orada qidalanım, təmiz hava qəbul edim. Bax, belə bir yer istəyirsinizsə, həyat, istirahət mərkəzi sizi gözləyir. Çox gözəl, çox belə doğal, orqanik yeməklər təklif edirlər. Təbii yeməklər təklif edirlər ki, siz həm də orada istirahətinizlə bərabər sağlam qidalanasınız. Odur ki, həftə sonlarınızı, iş gününüzün sonunu həyat istirahət mərkəzində dincələ bilərsiniz. Növbəti sponsorumuz isə Protein kombilər haqqında danışmaq istəyərdim. Bu kombilərin, bu məhsulun özəlliyi nədir ki, qazı olduqca az yandırır, az sərfiyyat edir və amma evdə olan isinməni daha güclü edir. Yəni, az qaz yandıraraq isinməni güclü edirsən evdə. Məncə bu günə olan ən sərfəli belə deyək də məhsul olar. Nərmin, bu gözəl ifa üçün sənə təşəkkürlərimi bildirirəm. Bakımız ümumiyyətlə kürəkli şəhərdir. Elə bu mahnıda öz yerinə düşdü, minnətdarıq. Nərmin ümumiyyətlə öz stili ilə, öz mahnıları ilə, öz ifası ilə çox seçilən bir xanımdır. Minnətdarıq Nərminə və mən evimizin ən gözəl, ən sevdiyim yerindəyəm, mətbəximizdəyəm, Hakan yanında. Necəsiz Hakan Usta? Hanım, siz deyilsiniz inşallah. Mən də yaxşıyam, çox sağ olun, minnətdarım sizə. Sizi gördüm, laf yaxşı oldum. Hər zamanki kimi öz təamlarınızla bizim mətbəximizi doldurmuşsunuz belə, 2019-a damga vurmaq istəyiriz. Bəli, 2019. Sizlə bərabər, evet. 2019-a bəli, damga vurmuşsunuz. Herkesin yeni yılını buradan kutluyorum və sizə hayırlı yayınlar diliyorum. Təşəkkür edirəm Hakan usta. İnşallah 2019-cu ildə sizin üçün düşərli olar və yeni-yeni layihələr, yeni-yeni işlərə addım atarsınız və səsiniz hər zaman yüksəkliklərdən gələr. Necə deyirlər? Sağ olun, çox təşəkkür edirəm. Bugün tavuk dönərimizin burada aparata taxamadığımız üçün burada mangalda qızartdıq. O dönərimizin tadını bu şəkildə almanızı arzuluyoruz. Aha. Birazdan da yapraq olan kısmını burada tadacaqsınız. Bu nə dönərdir? Evet. Bu nə idi siz adını? Bu bizim tavuk dönərin eti, yəni aha, tavuk eti. Aha. Bu da mal eti. Mal əti. Evet. Deməli, bugün iki dönər hazırlayacaq. Bir toyuq ətindən, bir də ki, mal ətindən, mal ətindən hazırlayacaq. Çox gözəl andıb məncə. Əgər bunu bacarmışsa burada, sizə halaldır oradan da. Teşekkür ederim. Ümumiyyətlə, Hakan ustanın yeməklərinə, hazırladığı yeməklərə söz ola bilməz əziz izləyicilərimiz. Çünki hər zaman biri-birindən gözəl, dadlı təamlar hazırlayır ki, artıq burada bütün kollektiv Hakan ustanı gözləyir ki, haçan gələcək o gözəl yeməklərindən hazırlayacaq. Minnətdar. O sizin güzəlliyiniz. Biz de daha önce söylediğim gibi seve seve geliyoruz. Burada aileyiz yani. Sizleri çok seviyoruz. Biz de teşekkürlerimizi bildiririz size. Siz işinize devam edin Hakan usta. Birazdan yine yakınlaşacağım. O et dönerine artık bakacağız. Evet. Minnettarım size. Sağ olun. Size. Teşekkür ediyorum. Azer. Ve hürmetli izleyicilerimiz, programımız Özaharı'yla devam edir. Bir daha dikkatinizi çatdırmaq istəyirəm ki, qonağımız Medical Hospital Klinikasının rəhbəri cərrah endoskopist Şamxal Mürsəlovdur. Doktor, keçən ildən də bir söhbət edirdik. Keçən nələrdən yadda qaldı? Bu ilinə kimi gözləntiləriniz var? Yaxşı il oldu əslində. Keçən biz sizi tanıdıq. Bizim proqramımıza qonaq oldunuz. Yaxşı ki, tanımışıq sizi. Mən də sizi tanıdım. Çox şad oldum. Doğrudan da sizin çox gözəl kollektiviniz var. Çox pozitivsiz. Yəni ekranda görünməyən tərəfləri var. Bəli, çox pozitivdir. Yəni çox ürək açan bir şey oldu. İnşallah ki dəvət eləsəz bundan sonra da məmnuniyyətlə. O nə sözdür? Sevə-sevə. Sağ olun, bizim ailə komandanız bilirsiniz. Bəli. Çox sağ olun. Biz də sizi çox istəyirik, doktor. Əsas bir siz necə deyim? İnsanın üçün ən böyük nimət onun həyatıdır. Yəni yaşamasıdır. İnsan yaşayırsa, insanın çətinlikləri də olacaq, problemləri də olacaq, xoş günləri də olacaq. Həyat bu ilə gözəldir əslində. Və hər zaman insan desək, deməsi ki, yox, mən hər zaman müvəffəqiyyət qazanacağım, bu belə olmur. Hər zaman müvəffəqiyyət qazanmaq olmur. İnsanın həyatı o ip üzərində gəzən bir akrobata bənziyir. Hər zaman müvazinətini saxlamaq məcburiyyətindədir. Biraz sağa, biraz sola, biraz həyəcanlandı, yıxıla bilər. Yəni bizim də həyatımızda hər zaman müxtəlif hadisələr baş verir. Ən vacibi odur ki, baş verən hadisələrdə
dəyişikliklər yaxşılığa doğru olsun. Və insan hər zaman yaşadıqlarından bir nəticə çıxarmalıdır, analiz eləməlidir, düşünməlidir. 2018-ci il ümumiyyətlə mənim üçün yaxşı illərdən oldu və keçmişi, yenə deyirəm, əsasən insan keçmişlə yox, bu günlə yaşamalıdır. Çünki keçmiş artıq xatirələrdədir. Bəli, bəli. Hal-hazırda indi hər günü yada salmaq da olmur. Aydın məsələdir. Və ümumiyyətlə bizim işimiz də belədir ki, hər gün çoxlu sayda insanlarla münasibətdə oluruq və bəzən o birinci, hələ birinci il işindən belə bir şey formalaşdırmışam özümdə. Yəni bunu bizə belə öyrətdilər. Rusça desəz deva zabıl. Elədiz yaddaşıqdır. Yəni çünki hər bir şeyi yadda saxlamaq olmur. Xəstə gəldi, lazım olan diaqnostikasını elədin, müalicəsini elədin, əməliyyatını elədin və artıq onu özü ilə daşınmırsan, o artıq qaldı. Çünki sən üçün yeni iş üçün hazır olmalısan. Bəli. Ona görə bizim tək mənim yox, ümumiyyətlə bizim ən vacib olan şərtimiz bugün, hal-hazırda, indiki vaxtı nə edirik, bundan asılıdır. Çünki keçmişi dəyişə bilməyəcəyik, gələcək öz əlimizdədir, müəyyən dərəcədə öz əlimizdədir. Amma bugünkü etdiyimiz işlərlə, bugünkü düşüncələrimizlə səhəri planlaşdırıb, səhəri proqnozlaşdıra bilirik. Əgər təbii ki, bizim istəyimiz, bizi yaradan istəyinin üst-üstə düşürsə. Əlbəttə ki. 2019 ümumiyyətə hər kəsə sağlıq gətirsin, ən əsas budur. İnsanın canı sağlamdırsa, görəcək bütün işləri də həvəslə yanaşar. O ki, səhətində yüngülvari bir balaca bir problem oldu, artıq sıxılmağa başlayırsan, artıq olmağa başlayırsan. Azərham, yarzulayıram ki, bütün xəstəlikləri 2018-də qoysunlar, artıq 2019-da sağlam bir həyata başlasınlar, yeni, gözəl bir həyata başlasınlar. Hamıya bunu arzulayıram. Doktor, ümumiyyətlə, bilirik ki, izləyicilərimizə nə deyirəm, sözə baxmadılar, bayramda çox gözəl gidirlər, içdilər. Ümumiyyətlə, mən belə deyərdim ki, sağlam qidalanmaq necədir? Necə bizim izləyicilərimiz sağlam qidalansınlar, öz qidalarına, sağlamlıqlarına fikir versinlər? Əslində, biz sağlam qida dediyimiz zaman nələri nəzərdə tuturuq? Onları bir sadalayaq. Həmişə deyirik sağlam qidalanmaq, nəyə sağlam qidalanmaq üçün? Sağlamlıq tək qida ilə bağlı olan bir şey deyil əslində. Aha, əlbəttə ki. Əgər biraz tibbin tarixinə baxsaq, keçmişə biraz nəzər salsaq, hətta Hipokrat 2005 il bundan əvvəl belə bir fikir söylüyordu ki, insan o zaman sağlam olur ki, o harmoniya vəziyyətini, harmoniyada olanda insan sağlam yaşayır. Yəni, insan təkcə bədən deyil, insan ağıl və ruhdan ibarətdir. Bu tarix boyu insana bu cür yanaşıblar, həkimlər. Bəli. Bu fikir 18-ci əsrdə, hətta 17-ci əsrdə Dekart tərəfindən o zaman ki, yeni bir ideologiya yarandı. İnsan soma və psixo deyilən iki hissə ayrıldı. Bədən və psixologiya, ruh. Bədən bizim üçün real oldu, ruh qeyri-real, yəni görünməyən bir şey. Biz həkimli tibbin də istiqaməti sırf bədən üzərində getdi. Biz müxtəlif xəstələrin müalicəsində çox böyük nailiyyətlər əldə elədik. Bir səhiyyə işçi olaraq, apendisit vaxtında insanlar üçün indiki onkologiya xəstəlikdən belə bir ağır xəstəlik idi. Onun həlli tapıldı. Bir çox infeksiyon xəstəliklərinin həlli tapıldı. Amma bu gündə hələ də müalicə edə bilmədiyimiz kifayət qədər xəstəliklər var. Amma buna baxmayaraq yenə də uzun ömrün, insanın yaşı daha çox uzunadı, daha çox uzun müddətli oldu insanın, həyat keyfiyyəti biraz artdı. Yəni biz hər zaman müasir dövrdə xəstəliyin səbəbi kimi qidalanma faktoruna daha çox üstün edir. Qidalanma da, belə deyək, tək qidalanmaqdan asılı olan bir şey deyil. Yəni insanın xəstəlik həm də ki, dediyim o faktorlarla, ruhi vəziyyətinlə filandan da asılıdır.
Məsələn, bu yaxınlarda bir nəfər müraciət edib. Cavan oğlandı, çox belə ağıllı birisidir. Yaradıcı qabiliyyətə meyilliliyi var. Yəni məktəbdə oxuyanda bu insan çox yaxşı oxuyub. Şəkil çəkməyə, rəsmə çox gözəl həvəsi olub və eyni zamanda savadlı olduğu üçün müəllimləri, valideynləri tərəfindən bunu öz istəyinə görə yox, onların istəyinə görə hüquqşünas olmağı buna tövsiyə ediblər və bu təbii ki, dövlət universitetini qutarıb, magistratura qutarıb, yəni hər bir şey yüksək səviyyədə hal-hazırda hüquqşünas olaraq işləyir. Amma bu iş bunun deyil. Öz istəməyəlisə. Bu adam yəni işə başlayandan hər zaman problemlər içərisindədir. Ofisə girir, ürək bulanması, özünü narahat hiss edir. Və bu nə edir? Həkimə müraciət edir. Təbii ki, axtarır. Orada bir qastrit tapdıq, burada bir şey tapdıq, müalicə. Sonunda insanla danışanda görürsən ki, bunun problemləri sosial problemdir, tibbi problem deyil. Bu adam özün başqa cür təsəvvür edirdi və həyat bunu başqa istiqamətə yönəldi. Və sonunda bu yaşadığı həyatdan ləzzət ala bilmiş. Və bu ləzzət ala bilmədiyi bir şey transformasiya olunub xəstəlik kimi özünü göstərir. Yəni insanın yenə də bunu mən niyə məhz buna? Çünki qidalanma haqqında 2-3 cümlə ilə desək kifayət olacaq. Yəni təbii yeməklər yeyin, konservantlar olmasın, spirtli, qazlı içkilər, energetik içkilər, bunlardan uzaq olun. Həmçinin yaşam həyatı da insanın orqanizmi. Yəni yemək də insanın həyatının bir hissəsidir. Amma biz bəli, insana bir bütün bir varlıq şəklində baxdıqda başqa məsələlər də ortaya çıxır. Bəli, bəli. Razıyam. Buyurun, doktor, sözünüz var. İstəyirsiniz bir maraqlı bir halda ki, bu gün lətifələr yadıma düşür. Bəli. Nə gözəl. Bir gün bir şah xəstələnir. Aha. Və uzun müddət yataq xəstəsi olur. Bunun şahlığında nə qədər həkimlər var, gəlir bunu müalicə eləməyə, hamısı heç bir müvəffəqiyyət qazanmır, həkimlərin hər birin edam elətdirir və sonunda elə bir moment, elə bir vaxt gəlir ki, şahı artıq müalicə eləcək həkim qalmır. Və bir gün vəzirin çağırır, bu artıq ümitsiz bir vəziyyətdə, soruşur ki, yəni məni müalicə eləcək bir həkim qalmadı mı? Deyir, şah sağ olsun, sizin hüzurunuza çıxa biləcək birisi qalmayıb. Şah fikirləşir, bu nə demək, yəni necə yəni hüzuruma çıxa biləcək? Deyir, var biri, amma qorxuram ki, o sizin hüzurunuza çıxsa, ona görə məni edam edəsiniz. Deyir, söz verəm, sizə edam eləməyəcəm, gəlsin. Həkim gəlir, şah soruşur, buyur, de görə məni necə müalicə edəcəksən. Şah, həkim susur. Vəzir soruşur ki, şah soruşur ki, sən niyə susursan? Vəzir deyir ki, mən ona danışmağa icazə verməmişəm, ona görə susur. Şah yenə vəzirə müraciət edir, deyir ki, icazə ver, danışsın. Həkim danışmağa başlayır, deyir ki, şaha çox cobud formada, sən kimsən ki, mən səni müalicə edeyim, sən necə həkimləri öldürmüsən, sən heç müalicə layiq deyilsən. Şaha bir əsəb götürür, əsəbləşir və deyir ki, tez onu da edam edin, başın kəsin, yox, başın yox, qolun kəsin, ayağın kəsin, yəni zülüm verin ona. Aparmaq istəyəndə həkim deyir ki, yəni məndən başqa onsuz sənin müalicə edən olmayacaq. Şah məcbur qalır, həkimi saxlayır və həkim buna artıq 3 şərt qoyur. Şərtlərdən biri olur ki, biz müalicə müddətində yalnız ikimiz olacaq. İkinci şərt odur ki, bir saat ərzində nə qədər çığırsan, qışqırsan, çağırsan, heç kəs köməyə gəlməməlidir. Üçüncü şərt, mənə bir at bağışlayacaqsan, bir kisədə qızıl. Sağalandan sonra. Şah deyir ki, yaxşı, bu şərtlərin hamısı qəbul, başla. Hamı dağılandan sonra ikisi qalırlar. Həkim şaha deyir ki, görsən, mən neçə vaxt edir bu vəziyyətə istəyirdim olsun. Mən sənin müalicə eləməyə fikrim yoxdur. Sən indi gör neçə insanları öldürmüsən. Sənin üzvə tüpürmək istəyirəm. Bunun üzünə tüpürür. Şah bir əsəb götürür, şah qıcıqlanır, yerindən durub bunu öldürmək istəyir. İkinci, bunu təpik vurur.
Şah gözü aktarır ki, eline bir şey kessin ki bu hekimi öldürsün. Ve gözü kılıncına sataşır. Sürünə-sürünə yavaş yavaş kalkır ki kılıncını götürsün. Bu hekimin üçüncü arzusunu eşidəndə bu az qalışı dəli olsun əsəbindən. Kılıncını götürür, düşür hekimin dalıyacan. Hekim de yavaş yavaş saraydan çıxır, ata minir, gedir. Şah karşısına çıkan ilk atın belinə bunu ardıyacan. Artık atın belinde oturanda hava külək yüzünə vurur. Şah başa düşür ki, neçə illərdə at belində oturmuyor. Və bunun vəzirləri, sərkərləri görür ki, şah saraydan çıxdı at belində, bunu ardıcan yaşasın şahımız və bunun ruhu oyanır. Və başa düşür ki, bu neçə illərdir o səfərlər, o ov, o şeylərin hamısından kənarda qalmışdı. Və artıq ordusu gəlib buna çatanda görür ki, şah uzanıb, gülür və deyir ki, həkim, sən o qızılı qazandın. Fikir verin də. Qeyri-adi yanaşır. Şahı bəzən insanı oyatmaq üçün, insana onun xəstə olduğunu başa salmaq üçün. Şilləlemək lazımdır. Şilləlemək lazımdır. Aksi meyat lazımdır. Əslində söhbət bundan. Bəlkə də elə həmin şahın ümumiyyətlə soyuq dəyməsi var imiş. Lazımmış biraz oksigen də gəlsin. Doktor, sizə təşəkkürümüzü bildiririk. Ruhu həmişə gözəl olmalıdır və istədiyi işlərlə məşğul olmalıdırlar ki, həyatdan zövq ala bilsin. Bəli, yəni insan məqsədlər üzərində həyatını qurmalıdır. Bəli, yəni həyati məqsədləri. Xəstəlik haqqında çox düşündüyücə insan daha da çox xəstəliyinə gedir. Bəli. Məsələn, insanlar var, müraciət edir. Bir problem olanda iki cür yanaşma var. Biri həkimə tam güvənir. Nə resept yazırsan, nə deyirsən, hamısının qaydasına edir və tez də sağalır. İkinci tip insanlar var. Yaxınlaşır, məsələn, deyək ki, bir kiçik bir problemi var, bir, necə deyim, bir pirişi var, bir sığanaq, bir pirişi var, məsələn. Bəli. Deyirsən ki, bu elə bir şey deyil, təhlükəli bir şey deyil, narahat olmayın, düzələr. Şübhə ilə yanaşacaq. Təbii ki, diaqnozu internetdən axtarır, sonra başlayır resepti öyrənməyə, analiz eləməyə və s. başqa doktorlara zəng eləyir və bu milçəkdən özünə bir fil düzəldir və o əsas məqsədlərdən yayınır. Artıq olur o kroniki xəstə. Ona görə mən hər kəsə sağlam yaşamaq üçün, yəni həm sağlam bədənə, sağlam ağla, sağlam ruha sahib olmağı arzulayıram. Yəni biz həkim olaraq hər kəsin sağlamlığının qeydindəyik, sağlamlığı üçün əlimizdən gələn hər bir şey etməyə hazırıq. Və bir daha yeniniz mübarək olsun, xeyirli bayramınız mübarək olsun. Təşəkkürümüzü bildiririk. Doktor, çox sağ olun, var olun ki, gəldiniz. Və hörmətli izləyicilərimiz, bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, qonağımız Medical Hospital Klinikasının baş həkimi cərrah endoskopist Şamxal Mürsəlov idi. Çox maraqlı bir söhbətimiz oldu bayram həftəsində. Və Nərvin ifası ilə də proqramımızı davam edirik. Одинокий плен, и ты ждешь от жизни.
вишня, вишня, зимняя вишня. Прекрасных ягод аромат. Белый снег ложится, чувствуешь там. Никто ни в чем не виноват. Только чьи-то голоса, попадая не туда, иногда звонят, тревожа в час ночной. Завернувшись в старый плед, скрывшись в нем от разных бед, ты, закрыв глаза, заплачешь над судьбой. Некуда спешить, ночь одинокий плен, и ты не ждешь от жизни перемен. Но приснится сон, что вы опять вдвоем, и слезы на подушке. Вишня, вишня, зимняя вишня, прекрасных ягод аромат. Белый снег ложится, чувствуешь там. Никто ни в чем не виноват. Dəyərli dostumuza Nərmin Kərimbəyova dərin təşəkkürlərimizi bildiririk bu cür gözəl ifa üçün. Minnətdarıq Nərmin sizə. Və biz keçirik bizim dostlarımıza, əziz izləyicilərimiz, görün bizim evimiz necə gözəldir, necə artıq qış abu havası bürüyüb bizim evimizi. Amma ki, bizim evimizi bu cür gözəl bəzəyən kimdir Azər? Təbii ki, evimizdir. Bəli, bizim evimizdir. Əziz dostlarımız, əgər siz də evinizi gözəl bəzəmək istəyirsinizsə, ev aksesuarlarıyla, məişət əşyalarıyla və müxtəlif evə aid olan bütün avadanlıqlarla üst tuta bilərsiniz evinizə. Çünki burada evinizə aid hər bir şey var. Könlünüzə oxşayan, komfortunuza hətta düşünüblər. Əsas komfort da Azər. Məncə evə qonaqlar gələndə qonaqların, insan özünün komfortunu düşünməlidir. Evimizə də bu hər cür, evimizə də ümumiyyətlə komfort çox gözəl düşünülüb və bəzədilməsinə qədər hər bir şey var da. Yəni ki, ağız dolusu danışmaq istəyirəm ki, bitməz. Təşəkkür edirik bizim dostumuza, evimizə minnətdarıq. Təbii ki, evdə komfort istəyiriksə, evdə istəyirik də istəyirik, düzdürmü? Əlbəttə ki. Hər bir evdə kombi var. Bir çox evlərdə var təbii ki kombi. Yəni ki, sizin evdə də kombi var. Amma qəşəng və keyfiyyətli kombiləri almaq lazımdır. Bəli, çünki kombi bilsən ki, həm su, qaz, işıq üçünə də qənaət eləməlidir. Kombilər var ki, eləmək üçün daha çox sərfiyyatı kifayət qədər böyük olur. Hörmətli izləyicilərimiz, diqqətinizə çatdırmaq istəyirəm ki, dünyaca məşhur, hər kəsin güvənini qazanmış Proterm kombiləri artıq Azərbaycandadır. Avropa istehsal olan Proterm kombiləri az qaz sərfiyyatı ilə artıq 2 idi ki, bizim müştərilərində rəğbətini qazandı da nəzərinizə çatdırırıq ki, Bakıdakı rəsmi mağazada Proterm markalı kombi və stabilizatoru alana 10% endirim var. Siz də bu imkandan, bu şansdan yararlana bilərsiniz və onu da təbii ki, qeyd edirik ki, Sumqayıtda, Qubada, Xaçmazda, Şirvanda, Göranda, Lənkəranda və bir digər gəncədə xüsusən də qeyd etmək lazımdır ki, Proterm kombilərini asanlıqla əldə edə bilərsiniz. Yəni Bakıya gəlməyiniz isə ehtiyac yoxdur. Sadaldığım bölgələrimizdən, şəhərlərimizdən, rayonlarımızdan birbaşa olaraq da Proterm kombilərini bir mərkəzlərinə qədər əldə edə bilərsiniz və bununla da yanaşı olaraq ən əsas məsələ Proterm isti evinizin qənaətli kombisidir. Bax, bunu diqqətinizə çatdırıram. Proterm isti evinizin qənaətli kombisidir. Təşəkkürümüzü bildiririk. Təşəkkürlərimizi bildiririk dostumuza və əlbəttə ki, əziz izləyicilərimiz, artıq 2019-cu ildir.
gününüzdür, yeni ilinizdir, yeni ilinizdə gözəl istirahat etmək istəyirsinizsə, ailənizlə, dostlarınızla, yaxınlarınızla əlbəttə ki, sizə çox gözəl bir məkan tövsiyə edirik. Həyat Ailəvi İstirahat Mərkəzi. Həyat Ailəvi İstirahat Mərkəzi ümumiyyətlə balacalarından tutmuş, balaca dostlarımızdan tutmuş, böyüyərə qədər düşünülüb. Həm istirahat zonası, həm şəhərdə kənd abahavası yaşamaq istəyənlər üçün dəniz kənarı, gözəl mənzərə, gözəl hava və ən əsası milli və Avropa mətbəxi olan Həyat Ailəvi İstirahat Mərkəzi öz yeməkləri ilə, təamları ilə seçilir. Əgər gözəl istirahat etmək istəyirsinizsə, gözəl təamlardan dadmaq istəyirsinizsə, əziz izləyicilərimiz Həyat Ailəvi İstirahat Mərkəzinə üz tuta bilərsiniz. Necə deyirlər, mənim bir sözüm var, həyata gəl, həyat yaşa. Bizim də evimizin daha bir qonağı var, qonağımızın yanına keçid alaq. Keçid alaq qonağımızın yanına. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bugün bizim evimizin qonağı Life Coaching Mərkəzinin yaradıcısı, yaşam koçu Günel xanım Rəhimli. Xoş gəlmişsiniz. Xoş gördük Günel xanım. Sağ olun, təşəkkür edirəm. Sabahınız xeyirli olsun. Sizin də hər kəsinin sabahı xeyirli olsun, gününüz xoşbəxtliklə, sevgi dolu olsun. Günel xanım, yeni ildə əhval ruhiyyəniz necədir? Artıq 2019-cu ildir. Necə qədəm qoyduk 2019-cu ilə? Çox gözəl. Yəni, əhval ruhiyyəmizin xoş olması üçün mən heç vaxt yeni ili, ya hansısa özəl günü gözləmirəm. Aha. Hər zaman gözləyirəm, istəyirəm və içimdə o xoşbəxtliyi çağırıram ki, hər zaman xoşbəxtliyi, sevgi dolu enerji. Yəni, bunun üçün özəl bir günlərə ehtiyac yoxdur. İnsanlar hər zaman xoşbəxt olmağı bacarmalıdır. Hər zaman içlərindən o xoşbəxtlik enerjisini ətrafındakilərə yaymağı bacarmalıdır. Günel xanım, mən sizi ümumiyyətlə uzun müddətli təbii ki, pilates tərimçisi kimi tanıyıram. Artıq yaşam koçu kimi də fəaliyyət göstərirsiniz. Necə oldu belə? Aynı qərar verdiniz ki, artıq mən yaşam koçu kimi fəaliyyət göstərməliyəm? Yox, təbii ki, heç pilates müəllimliyinə də mən aynı qərar vermədim. Bizi bəzən həyat öz yollarına, öz axışına buraxır və bəzən biz özümüzü həyatın axışına buraxmalıyıq. Həyat ən gözəlini bilir ki, biz hara gəlirik, hardan, necə, hara gedəcəyik. Ona görə mən belə deyim də, həyat koçluğu ilə 8 ay bundan öncə tanış oldum təsadüfən. Hal-hazırda üzrlü səbəblərdən Aytən xanım burada iştirak etmədi mənim özümün həyat koçum. Hə, ona təşəkkür edirəm buradan, salamlarımı göndərirəm. Biz də salamlarımı göndərdik. 8 ay öncə onunla tanış olduğumda mən hərdən paylaşıram düşüncələrimi, həyatımı iyiləşdirən qadın deyə. Yəni, insan düşüncələrini dəyişdiyində həyatının necə möcüzəvi bir şəkildə dəyişdiyinin şahidi olur. Mən də bunun şahidi oldum. Məsələn, pilatesdə özümü fiziksəl olaraq dəyişdim. Təbii ki, pilates psixolojik olaraq da təsir edir. Bəli. Və psixolojik baxdım ki, mənim tanışlarım hər kəs deyirdi ki, sən artıq arıqlamısan və bildiyiniz kimi mən pilatesdən 25 kilo vermişəm. Necə kilo? 25 kilo. Allah, mən 85 Allah. Kiloda belə bir böyük bir xanım idim də, belə deyim. Hə. Pilatesdən mənim insanlar, hər kəs, qohum, əqrəbə, ətrafım, hər kəs deyirdi ki, sən artıq arıqlamısan da, niyə hər dəfə pilates edirsən? Hər gün mən özümə bir saat ayırmaqla mən möcüzəvi bir dəyişimlər əldə etdim və insanlara dedim ki, mənim görünən, bu görünən fiziksəl dəyişim, amma bu ən kiçik hissədir. İçərdən daxilən mənəvi olaraq o qədər dəyişdim ki, həm depresyon anlar getdi, həm negativ düşüncələr getdi, həm özgüvən başladı. Yəni, dəyişməyə başlayırsan. Dəyişən tək xaric olmur, daxilən də dəyişməyə başlayırsan. Və bu yaşam koçluğu da elə bir dəyişim verdi mənə. Həyatımda olan hadisələrin, həyatımda olan insanların həyatına istər yaxşı olsun, istər pis olsun. Bir dərs üçün gəldiklərini anladım. Artıq pisi də yaxşını da sevməyə başladım. Negativin içində pozitiv tapmağa başladım. Və bu düşüncələr dəyişdiyində həyatımın necə gözəl dəyişdiyinin şahidi oldum və mən koçumdan xahiş elədim ki, mən də yaşam koçu olmaq istəyirəm. O həyat koçudur. Mən yaşam koçuyam. Elə həyat yaşam koçu dediniz. Yaşam koçu ilə həyat koçunun fərqi nədir? Bundan danışın. Yaşam koçu mən daha çox sağlıqlı bəslənməyi, insanların həyat tərzini dəyişirəm. O düşüncə tərzini dəyişir. Həyatda yaşamağın yollarını öyrədir. Həyat yolunda addımlamağı öyrədir. Amma mən həyat yolunda sağlam necə yaşamaq lazımdır, onu öyrədirəm. Məsələn, mən əvvəl pilates mütəxəssisi idim. Pilates mütəxəssisi kimi bir saat mən məsələn sizlə dərsimi keçirdim, sonra artıq sizin hansı həyat tərzi yaşadığınız məni maraqlandırmırdı. Sadəcə məni öz uğurum, sadəcə gəlib soruşurdum ki, nə yemisiniz, necə qidalanmısınız, bu qədər sadə. Amma artıq, bəli, artıq mən yeməkdən tutmuş, məsələn, səhər-səhər tezdən durduğunda mənə yazılan üzv, səhər tezdən durduğunda artıq mənim hazırladığım qidalar onun adresinə təslim olunacaq.
o müəyyən bir vaxtı insan bir həyat tərzinə alışdığında artıq o alışqanlıq halına çevrilir. Diyet deyiləndə sağlam, əslində diyet sözünün mənası sağlam həyat tərzi deməkdir. Və bunu həyat tərzinə çevirmək lazımdır. Dadsız, dudsuz, qreçka yeyirlər, qatıq yeyirlər. Bu, insanda pankreas çalışması deyilən bir çalışma var, bir mexanizma var. O mexanizmanı aşağı salır. Bəli. Və ağız dadımız daddan zövq almayınca bədənin istər-istəməz dəyər gücü aşağı düşür. Mən şirniyyat yeməsəm özümü xoşbəxt hiss eləmirəm. Mən deyiləyəm. Mən deyiləyəm. Şirniyyat yeməsəm özümü xoşbəxt hiss eləmirəm. Ona görə insan bədənini xoşbəxt eləyən şeyləri bədənindən rest deyə çəkdiyində insan bədəni başlayır stres yaşamağa. Bəli, tamamdır. Hakan usta burada gözəl təamlar hazırlayır, dönərlər hazırlayır. Bəli, o təamların hər birindən mən yeməyi məsləhət görürəm. Amma bu da çox önəmli bir sərhət var. Hər şeydən yiyəcəksiniz, az-az tez-tez. Bir də bir şeydən qaçınmaq lazımdır. Mən hər zaman işlətdiyim bir söz var. Allahın yaratdığı hər şeydən. Allahın bizə, biz insanlar təbiətin bir qanunuyuq. Təbiətin bir hissəsiyik. Təbiətdən ayrıldığımız üçün hal-hazırda böyük bir halsızlıq, böyük bir depresyon halları yaşayırıq. Əslində insan torpaqla mütəmadi təməsdə olmalıdır. Torpaqdan enerji alırsan. Torpaqdır, sudur, havadır. Bu üç şey insanı yaşadan amillərdir. Bəli. Bu üç şeydən uzaqlaşdığımız üçün biz əslində əzgin, yorğun, bir parçamız yoxmuş kimi, depresyon, hər kəsə baxırsan, hər kəs darıxır. Amma niyə darıxır? Heç nə bilmir, niyə darıxır? Təbiət üçün darıxır. Hə, təbiət üçün darıxır. Çünki onun bir hissəsi təbiətdədir. Bir düşünün, biz yaşlılıqda olan vaxtı necə xoşbəxt oluruq, yemək istəyirik, əhval-ruhiyyəmiz yaxşı olur. Suda çimən vaxtı, biz dənizdə olan vaxtı heç nə bizim əhvalımızı korula bilməz. Hansısa bir insanı görə bilərsiniz ki, dənizdə çimdiyi an hansısa problemdən düşünsün. Yox, heç vecinə deyil. Ay, sağ. Çünki o suyun möcüzəvi enerjisidir. Suyun enerjiləri haqqında danışmağa verilişlər yetməz. Mən buna görə sevdim. Sən istirahət edir, dostlarla, tanışlarla, qohumla fərqi yoxdur. Bəzən təbii ki, getdiyin zaman ayağında, məsələn üçün, ayaqqabın olur, ayaqqabını çıxarmırsan. Amma mən nə edirəm? Gedirəmsə, harası bir torpaqda gəzəcəmsə, meşədə gəzəcəmsə, ayaqqabını çıxarım. Qo ayağıma tikan da batsın, qo yarpaq da batsın, nə olursa olsun, palçıq da olsun ayağım. Doğru olmuşsunuz, hə? Həqiqətən. Onu hiss edeyim mən, o ayağımda o bədəni hiss edeyim. Bizim şəhərimizdə, həyat koçumla, yaşam koçumla, Aytən xanımla, biz yığışırıq ki, kim bu koçu, heç ödənişsiz olur bəzən. Biz bundan mutlu oluruq. İnsanları xoşbəxt etməkdən xoşbəxt oluruq. O enerjini yaymaqdan xoşbəxt oluruq. Çünki artaraq bizə geri dönür. Bu merangdır da. Hə, mərkəzimiz, məsələn, mərkəzdə indi havalar uyğun deyil. Məsələn, yaz vaxtından tam payız vaxtına qədər bizdə həftədə bir dəfə seanslar olur. Açıq havada toplaşırıq, ayaqlar qoyulur yaşıllığa, torpağa. Amma qazona yoxdur da, təbii o ya, yaşıllığa. İndi nə tapırıq da? Allah verəmək. İndi nə tapırıq da? Yalan verdiyinə şükür. Neyini indi şəhərdərdən tapaq? Tapdığımız qazonu, təbii o da necə tapaq? Amma çalışdığımız qədər olur yəni, bu açıq havadan, bu torpaqdan, sudan yararlanırıq. İnşallah bu yayda bizim planlarımız var ki, belə bir turlar eləyək su kənarına, dəniz kənarına inşallah. Ümumiyyətlə, sizin insanların nə kimi xeyriniz, faydanız deyir, mənə çox maraqlıdır. Biz insanlara əslində necə yaşamağı, necə pozitiv yaşamağı öyrədirik. Baxın, bir zamanlar mələklər toplaşmışlar, demişlər ki, biz xoşbəxtliyi harada gizlədək ki, bu xoşbəxtliyi insanlar tapmaq üçün biraz əziyyət çəksin və onu qiymətini bilsinlər. Toplaşıblar qərar, biri deyib ki, okyanın altında gizlədək, biri deyib dağın başında gizlədək, heç biri qəbul olunmayıb, birisi qayıdıb deyib ki, xoşbəxtliyi insanların içində gizlədək. Heç bir insanın ağlına gəlməz ki, xoşbəxtlik onun içindədir. Dönüb içimizdə baxdığımızda xoşbəxtlik də, zənginlik də, hər şey bizim içimizdədir. Özün özünlə xoşbəxt olmağı bacardığın an xoşbəxt olmağa başlayırsan. Xoşbəxt olmaq üçün kimisə axtarmağa ehtiyacın yoxdur. Özün özünlə açıq havada gəzdiyində, özün özünlə mutlu olmasan, açıq havada çıxırıq, gəzirik də. Görürsünüz, əsəbi bir halda açıq havaya çıxdığımız an necə sakitləşirik. Böyle. O özümüzün içindəki olan xoşbəxtliyi kəşf etdiyimiz an xoşbəxt oluruq və o enerjini yayaraq da bizi xoşbəxt edəcək insanı həyatımıza çəkirik. Xoşbəxtlik sözünü çox qəşəng qeyd edirsiniz. Xoşbəxtlik, amma bir bu tərəfində açıqlamanı verək ki, ani bir olan hissli xoşbəxtlik
Yoxsa biz hər günümüzdə, hər saatimizdə xoşbəxt ola bilmərik? Yox. Ruh halımız müsbət ola bilər. İnsana məxsus olan əsəb duyğuları var, sonra ağlamaq duyğuları var, insana məxsus olan duyğular var. Təbii. Amma önəmli olan, məsələn, bir şey mi oldu, həyatımızda bir hadisə mi oldu, bizi üzən? Orada o an ağladın, üzüldün və oldu, bitdi. Bəli. Oldub, bitib o enerjidən çıxman lazım. İnsanlar səhərdən axşama kimi ağlayıb əsəb keçirdə bilər. Amma səhərdən axşama kimi gülən insan görə bilərsizmi? Yox. Görə bilməzsiz. Ona görə insanlar üzülməyə, insanlar negativ düşünməyə daha meyillidirlər. Bu yaradılış budur. Bunu gözəl düşünməyi, pozitiv düşünməyi biz özümüz gəlişdiririk beynimizdə. Elə negativ demişkən, bəzi elə insanlar olur ki, insana doğrudan da çox mənfi bir aura, mənfi bir enerji ötürür. Ümumiyyətlə, bu insanlardan istəyərdim biraz danışaq və həmçinin də biz özümüz necə bilə bilərik ki, biz qarşımızdakı insana mənfi və yaxud müsbət enerji ötürür. Mən də gəlməcəm, bir su götürüm, gəlmişsiniz. Zəmət olmuşum, gözəl. Aha. Yəni, bu barədə istəyərdim biraz. Bəli, bu da çox önəmli bir yuansdır. Deməli, biz bunlara enerji vampiri deyirik. Belə insanlara enerji vampiri deyirik və bu insanların özlərinin də xəbərləri olmur bu hallarından. Bəzən bir insanla, məsələn, mənlə danışan insanlar, hər kəs uzun müddət mənimlə təmasda olmaq istəyirlər. Oradan hiss edirsən ki, bunlar artıq qidalanırlar. Hə, pozitiv enerji alırlar. Onlar, amma bu enerji vampiri insanlar o enerjini yeyirlər, amma yerinə negatif ötürürlər. Onun da mənə pozitif ötürməsi lazım. Məsələn, Taylandda belə bir gələnəksəl var ki, öz probleminlə qarşı tərəfi yoran insanlara, üzr istəyirəm ifadəmə görə, tərbiyyəsiz kimi baxırlar. Yəni, gəlib problemini başqa birisinə, bir iş yoldaşına falan danışırsansa, o tərbiyyəsizdir. Çünki artıq problemi tökürsən səhər-səhər kiminsə üstünə. Səhər-səhər yəni negativə kökləmək üçün. Bəli, negativə kökləmək olmaz. Hər zaman dostumuzla, tanışılan sevdiklərimizlə xoş şeyləri paylaşmaq lazımdır. Bəzən görsənim, məsələn, dostların, tanışların içərisində olur. İndi bunu ərk edib deyirəm. Sən, məsələn, səhər-səhər danışır, qardaş, o qədər borcum var, filan yerə verməliyəm, banka kredit var, maşının pulu var. Onun özü də bir enerjidir. Qardaş, başa düşdüyü də var, hər kəsin borcu, hər kəsin problemi var. Problemlər olsa da, bundan sonra, nə bilim, öz həyat, belə deyək, yaşam tərzimiz maksimal mükəmməl səviyyədə olsa belə, yenə də problem olacaq. Yenə də olacaq, bəli. Yəni, bunu ki, mənfiyə köklənmək lazımdır. Hər bir problem varsa, problemin çıxış yolu da var. O problemin içinə köklənib, o problemin enerjisini direkt danışırıq səhər dəfə. Danışdıqca çoxalır, danışdıqca çoxalır. Mən səhərimi necə açdımsa gün ərzində dəri gedəcək. Elədir, normal olur. Səhər səhərimi görə evdən çıxanda deyirim ki, mənim qətiyyən heç kim əsəblərimlə oynamasın. Bəli, o normaldir. Yoxsa axşam evi pul gətirməyəcək. Bu həyatın qanunu. Məsələn, mən meditasiya edirəm səhər tezdən. Gözümü açan kimi meditasiya edirəm ki, bir də bu duyğu və düşüncələr bir-birinə birləşdiyi an o gerçəkləşir həyatda. Kainata maraqlı deyil. Sən bir dəstə gül istəyirsən ya 1 milyon dollar istəyirsən. Sən onu şüur altında hiss edib yaşadığın an onu kainat şüur altın sənə mütləq yaşadır. Bax, meditasiyadan danışdınız. Bunu biraz daha detallı şəkildə danışarıq. Amma meditasiyanın dediyimiz zaman, meditasiya sözünün ifadəsini dediyimiz zaman, eyni zamanda musiqinin özü də bir meditasiyadır. Məsələn, alfa, beta dalğalar var, uşaqlar var, birbaşa olaraq musiqini dinlədiyin zaman o sənə psixoloji olaraq təsir göstərir. Bəli, zaten biz de, bax, bundan danışacağıq, amma indi yox. Bir bağcıqo, Nərmin ifasını dinləyək, intizarda saxlayaq. Meditasiyamızı biz Nərmindən eşidəcəyik, hiss edəcəyik indi və qayıdandan sonra söhbətimizdə davam edəcəyik. Buyur, Nərmin. Tezdən oyan, ağlan. We'll be right back.
Teşekkürümü bildirem değerli dostum. Böyle gözleri ifan için çok sağ ol, var ol. Erkal Uruk'a her gününde pozitif ve bu şekilde de ilerlemeye doğru devam ediyoruz. Ve hal hazırda hanım kanının yanındayım. Hanım el işimiz ne yerde de hal hazırda gösterebilir miyim? Uca bitip. Artık bitirir, yekunlaştırırız. Bu bizim LC'lerimizdi. LC'lerimizin üzerinde de kar adamı var. Biri kar oğlandı, biri kar kızdı. Ama ikisi de kar adamdı. Bunu biz Instagram üzerinden hediye vermeliyiz. Aslında ben vermek istemiyorum bunu. Vermeyeceğim. Bunu biz asacağız öz divarımıza bugünkü günden bağlı olarak. Hem hediye veriyor da bir defa hediye vermeye bize kalsın. Ne olur ki? Geri gelir ha. Yaxşı. Ben ona çok da inanmıyorum. Teşekkür ederim. Hanım çok sağ olun. Minnettarız size. Tabii ki Günxan'a teşekkürümüzü bildiririk. Günxan artistu gözlerim minnettarlığımızı bildiririk. Çok sağ olsun, var olsun. Çok istedatlı tələbələr yetiştirir. Minnettarız size. Çok sağ olun. Ve hal-hazırda Azər, biz söhbətimizi devam edirik elbette ki Günay xanımdan. Günay xanımdan mənfi müsbət auralardan, enerjilerden söhbət etdik. Meditasiyadan danışırdık. Bəli. Bizim şamlarımız da var. İstəyərdim Günay xanımdan soruşaq ki, şamların ümumiyyətlə insanlara bir mənfi, müsbət, enerjisi var mı? Bəli, elbette. Şamlar enerjidə çox gözəl amillərdir. Şamların hər zaman evimizdə şamlar yanma evimizin aurasını təmizləyir. Belə bildiyimiz kimi də axşamlar bir axşam yeməyinə oturduğumuzda da şam yandırırıq. Əslində bunların hər birinin kökündə bir bilgi yatır. Hər birinin bir aurası var. Olur yani. Instagrama girsəniz görərsiniz ki yazmışam ki huzur içində. İnsana huzur verir. O huzuru hiss edirsiniz. Huzur enerjisi verir. Ümumiyyətlə şam işığında oturmağı da mən çox sevirəm. Instagram səhifəmi bir izləsəniz görərsiniz. Orada mən şamda huzurlu yemək yiyirəm. Maşallah, maşallah. Biraz həyata diqqətlə baxmaq lazımdır. Çox kiçik. Mən həyata ümumiyyətlə həmişə diqqətlə baxıram. Ümumiyyətlə, Günay xanım, bəs biz mənfi auralarımızdan necə azad ola bilərik? Bildiyimiz kimi, hər kəsin həyatında mənfi auralı insanlar var. Bundan qorunmağın yolları da var. Məsələn, önümüzdə bir insan
sürətli şikayətlənən bir insan varsa, bayaq sizin dediyiniz kimi borcum var ya, sürətli xəstəliklərdən danışan insanlar varsa, bunlardan öncəliklə bir şəkildə qurtulmamız lazım. İşim var, gedirəm, işim var, bir gedim əlimi yuyum falan bir şəkildə. Yazıqdır, gəl onun qarşısındakı insanda bir dəstək olasan. Yox, öncəliklə bəlkə bir insan ondan yaxın bir. Bilirsiniz, sizi də o enerjinin içinə salır. Özünlə bərabər sizi də bataqlığa sürükləyir. O da özü, yox, siz gedəcəksiniz, o özü enerjisində insanı tapıb zaten söhbət eləməyə insan tapacaq. Bəli, bəli. Ona maraqlı olan bir insan tapacaq. Əgər sizə o, baxın, o yazıqdır, ona xoş olsun deyə qarşınızdakı insanı dinləyirsinizsə, ona istəmədiyiniz bir halda ona zamanınızı xərcləyirsinizsə, özünüzə yox demiş olursunuz. O zaman biz bunu bir cümlə ilə belə ifadə edə bilərik ki, həyatda kiməsə görə fədakarlıq eləməyə dəyməz. Bəli, bəli. O kiməsə görə yox, mənfi aralı. O fədakarlıq deyil. O bir görsənməyən fədakarlıqdır. Aha. Yəni, o fədakarlıq deyil. Elə düşünürsünüz. Bəli, o görsənməyən fədakarlıqdır. Onun zaten dəyərini heç kim anlamayacaq. Qarşınızdakı insan belə anlamayacaq. Bəli, inanırsınız, siz doğrudan da düzgün buyurursunuz. Mənim belə bir insan var idi, qız deyərdim. Bu insan çox problemləri var idi. Hər bir xanım kimi, hər bir insan vəzifəmi yerinə yetirək, mən bu insana təməlli olmaq istədim, yanında olmaq istədim, bütün dərdlərinə şərik olmaq istədim, qulaq asmaq istədim və bu sürdü bir ay və mən bu bir ayda hiss etdim ki, artıq o özü mənə o əsarətə salıb, mən getdikcə daha onun təsirinə düşürsən, təsirinə düşürəm, təsir altına düşürəm, mən buna kömək eləmək istədikcə bu artıq özünü məni o problemin içinə salır da və mən qərar gəldim ki, mən bu sana uzaqlaşım. Kömək eləmək istəyimiz çox gözəl bir şeydir. Əlimizdən gəldiyincə insanları öncəliklə yarqılamama, hansı həyat tərzini yaşayırsa yaşasın. Heç bir insanı yargılamamaq lazımdır. Çünki bir insanı yargılamaq üçün onun nə yaşadığını bilmirik və oraya öncəliklə bizdə karma yaradan bir şeylər var. Karma dediyimiz bir şey var. Yəni dönür dolanır sənə gəlir. Qınadığın şey bu həyatda səni tapır. Öncə köməkləmək çox gözəl bir şeydir. Amma bir yerə qədər özündən aşmayacaq bu. Özündən verməyəcəksən. Özündən əgər artıq bir imkan varsa, bunu yardım etmək istəyirsənsə, içindən gəldiyi üçün elə. Amma qarşılıq bəkləmə. Mən bir yaxşılığı eləyirəm, unuduram. Məsələn, 3 ildən sonra bir şey olur, deyirlər, sən bunu eləmişdin, mənim xatırlamıram, bundan çıxıb. Yəni, onu mənə deməyə gərək yox, çünki içimdən gəldiyi üçün eləmişəm. Onu eləmək məni xoşbəxt eləyir. Siz özünüz də çox pasivsiz və çox pasiv danışırsınız. Əsas odur ki, müsbət enerjini bizə və tamaşaçılarımıza ötürə bilirsiniz. Sən nə xoş sizə. Amma eyni zamanda Life Coaching Mərkəzinin xidmətlərini də qısa şəkildə tamaşaçıların diqqətinə çatdıraq. Buyurun. Biz də Life Coaching Mərkəzində yenə Pilates dərslərimiz davam edir reformerlə və mən insanlarla birə bir ya ikiyə bir çalışıram. İnsanların həm ruhsal olaraq, həm fiziksel olaraq onları bacardığım qədər stresli həyat tərzindən uzaqlaşdırmağa çalışıram ki, etdikləri, yaptıqları işlərində də daha uğurlu olsunlar. Çünki insanın vücudu sağlam olduğunda, düşüncələri və ruhu sağlam olduğunda etdiyi işlər də o qədər uğurlu olur. Bəzən bir problemə taxılırlar, qalırlar, bu problemə taxılmaq lazım deyil, onu bir kənara qoyun, digər tərəfdən irəliyin problem özlüyündən çözüləcək. Problemin içinə taxılıb, heç vaxt problemin içində itib batmayın. Amma sadəcə məndə nə var, bir dənə qısaca onu deyim, hər hansı bir problem varsa, problemin dərinə, kökünə qədər gedirim ki, kökündən o məsələni həll edeyim ki, sonradan o məsələ bir daha yeri qayıtmasın. Təşəkkürümüzü bildirirəm sizə. Mən təşəkkür edirəm. Çox sağ olun, var olun. Mən təşəkkür edirəm. Bir daha tamaşaçıların diqqətini çatdırmaq istəyirəm ki, bugün bizim qulağımız Life Coaching Mərkəzinin yaradıcısı, yaşam koçu Günel xanım Rəhimli idi. Günel xanım bugün bizə çox müsbət bir enerji gətirdi. Buna görə minnətdarıq. Çox sağ olun, mən təşəkkür edirəm. Təşəkkürümüzü bildiririk. İlk günlərində xalqımızı pozitiv enerji ilə tanış etmək üçün məni ilk yaşam koçu olaraq xalqımıza siz təqdim etdiniz. İnşallah uğurlu olar. Uğurlu olar, inşallah. Niyə də olmasın. Təşəkkürümüzü bildiririk. Mən keçim mətbəximizə. Hakan usta səhərdən burada bilirəm ki, nələrsə pişirə-pişirə gedir. Hakan usta deyirik. Maşallah. Hoş geldiniz Azər müəllim. Aha. Şimdi biz lavaşda dönerimizi... Lavaşda döner. Evet. Şimdi çörekte et dönerimizi yapıyoruz. Burada minik minik yapıyorum ki onu... Bəh, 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 bəh. Nə gözəl burada təamlar, dadlar, qoxular gəlir. Biz bunu aslında aparatda yapıyoruz. Aa, okulları da gətirmişsən. Bəli. Aslında biz bunu aparatda yapıyoruz. Aha. Burada ben size bu şekilde göstereyim. Gördüğünüz gibi. Kameramız məncə onu yaxından çəksinlər. Çox dadlı görsənir. Haqqalısı da. O zaman şöyle. Aha, da ekranda görürük, çox yaxından görsənir. Görün, əziz izləyicilərimiz, necə dadlı görsənir, kimdə dadlı bir ya? Hələ gəmimiz də var, gəmiyə baxmısan sən? Nə? Gəmi, deyil. Aaa!
yelkenli gemimiz var. O şeydi, kayıktı. Yelken açmış, evet. Bu tavuk kanatlanıyoruz. Burada da iştahımız, burada da boğa gibi güçlüyüz. Ne güzel, ne güzel. Hamsının bir anlamı var. Evet, evet. Eline götür. Aha. Evet, gördünüz gibi. Benim götürdüm ben de, kendine yakışır. Ben istiyorum Hayat bunu izleyelim. Hemen yaşmadı ben bırak. Siz de Azerim elim, bunu alın. İki yelkenli olsun. Aha. Kanatlanıyor ve Azer kanatlanmaya ihtiyacı yoktu. Azer onun hayatı görüp kanatlanır, rahat oluyor. Ezden uyan harbiden kanatlanıyor. Burada bakın aziz izleyicilerimiz. Çok balaca güzel. Balaca yaptım. Burada biftek, yani et dönerimiz. Böyle. Burada tavuk dönerimiz. Burada da boş kapta. Aha. Yelkenli dönerimiz. Olmadığı için burada aziz tamaşacılar. Burada mangalda kızartarak yaptım. Siz de yapabilirsiniz. Hakan Usta. Sadece teşekkürler. Güvenliğini temiz bir şekilde yiyebilmeniz tamamı için. Tamamı da razıyım. Elbette ki. Çekebilir babacığım. Teşekkürlerimizi bildiriyor, evet. Hakan Usta. Her zaman kimi güzel tamlar hazırlarsınız bize. Minnettarız, evet. Size. Bu cür güzel yemekler, tamlar hazırladığınıza göre. Ben minnet. Buradan bir mesaj yollayabilir miyim? Böyle buyurun. Aziz tamaşacılar. Haydar babamızın, Haydar Aliye babamızın dediği gibi biz iki devlet, bir milletiz. Böyle. Bayrağın gölgesi altında yaşayıp bu vatan uğrunda ölmek bizim için şereftir. Ailelerimize yeni yılda ve sanatçılarımıza ve tüm meslektaşlarımıza buradan yeni hayatta birli, güçlü bir yeni yıl diliyorum. Anneme, babama, kardeşlerime, yoldaşıma ve evlatlarıma buradan çok hayat biz de sizinle hemşin kaçırırız. Bayramlarını tebrik edelim ve yeni yılda güzel günler arzuluyoruz. Böyle bayramlarımız güzel geçsin hürmetli izleyicilerimiz, ama bizim programımızın Ersa'ya gelmeyi de var. Bizim programın Ersa'ya gelmeyinde yaratıcı kolektifden yanaşı olarak değerli taraftarlarımız var. Hürmetli taraftarlarımıza, değerli taraftarlarımıza teşekkürümüzü bildirmek isterim. Elimde okul pencere filtreleri var. En esas, hayatında en çok sevdiği pencere fitilleri. Ben de elinde okfilin pencere fitillerinin esas özelliği nedir? Hürmetli izleyicilerimiz, bak bunu sizin dikkatinize çatdırmak istedim. Okfil pencere filtrelerinin xüsusi bir quraşdırığı, belə adından da belli olduğu kimi pencere filtridir. Pəncərəniz, evdeki pencere bağlı olduğu təqdirdə belə eviniz təmiz oksigenlə təmin olunacaq. Çöl tərəfinə quraşdırılan qurğu vasitəsilə çöldəki havanı içəriyə keçirir və içəri keçirdən sonra mərkəz hissəsində hava təmizlənir. Bax, gördüyünüz bu hissədə. Hava təmizləndikdən sonra bu tənzimləyici vasitəsilə birbaşa olaraq havanı siz otağa daxil edə bilirsiniz. Az və yaxud da ki, çox miqdarda. Əsr yerinə düşdü mətbəxdə. Mətbəxdə yemək bişərkən də havanı təmizləmək lazımdır. Məncə pəncərəni açmağa ehtiyac olmayacaq. Filtrlərin vasitəsilə hava təmizlənəcək. Sən elə deyirsən, elə olsun. Həyat necə deyirsə, elə olsun. Və bizim digər sponsorumuz da var, tərəfdaşımız da var. Bu isə Həyat İstirahət Alevi Kompleksi. Həyat Alevi İstirahət Kompleksi. Həyat Alevi İstirahət Mərkəzidir, əziz izləyicilərimiz. Hər zaman kimi mən vurğulayıram, gözəl istirahətin tək ünvanı Həyat Alevi İstirahət Mərkəzidir. Dəniz kənarı, gözəl mənzərə, gözəl hava, gözəl təamlar dadmaq istəyirsinizsə, Avropa milli mətbəxləri, dostlarınızla, yaxınlarınızla Həyat Alevi İstirahət Mərkəzini üst tuta bilərsiniz. Kiçik dostlarımızdan tutmuş böylərə görə düşünülüb. Çox gözəl bir məkandır, məkan olaraq və çox gözəl bir məkanın avrası var. Onu da nəzərinizə çatdırmaq istəyirəm. Həyata gedin, həyat yaşın. Təşəkkürlərimizi bildirik dostumuza. Və hörmətli izləyicilərimiz, bizim proqramımızın tərəfdaşlarından da biri Proterim kombilərdir. Mən Proterim kombilərindən danışmaq istəyirəm və ətraflı detallı şəkildə tamaşaçılarımızı, izləyicilərimizi məlumatlandırmaq istəyirəm. Olur, mənim əlimdən düşdəcək. Dünyaca məşhur, hər kəsin güvənini qazanmış Proterim kombiləri artıq Azərbaycanda da Avropa istehsal olan Proterim kombiləri az qaz sərfiyyatı ilə artıq 2 idi ki, bizim müştərilərin də rəqbətini qazanıb. Nəzərinizə çatdırırıq ki, Bakıdakı rəsmi mağazadan Proterim markalı kombi və stabilizatoru alana 10% endirim var. Və bölgələrimizdə yaşayan vətəndaşlarımız, təbii ki, siz də rahat şəkildə elə Bakıya gəlmək ehtiyacınız yoxdur. Bir yaşadığınız yerdə, məsələn üçün, Gəncədə, Şirvanda, Göranda, Xaçmazda, Sumqayıtda, Lənkəranda Proterim kombilərindən rahatlıqla və asanlıqla əldə edə bilərsiniz. Proterim isti evinizin qənaətli kombisidir. Və əlbəttə ki, bizim bir təşəkkürümüz də qalıb evimizə. Bəli, əlbəttə ki, əziz izləyicilərimiz, evinizi gözəl dekorasiyayla bəzəmək istəyirsinizsə, gözəl görsənməyini istəyirsinizsə, evinizə üst tuta bilərsiniz. Çünki evinizdə evə aid müxtəlif növ aksesuarlar, məişət əşyaları, avadanlıqlar, mebellər və ekzotik mebellər var ki, sizin evinizə zövq atacaqdır. Artıq yeni ilimizdir, 2009-cu ildir. Məncə evdəki olan
aşağıda dinləmək lazımdır. Odur ki, evinizə üst tutun. Çünki burada sizin zövqünüzə oxşayan hər cür ev avadanlıqları, məşhur əşyaları tapa biləcəksiniz. Təşəkkür edirəm. Bəli, evimizə təşəkkürümüzü bildiririk və mən geyimə də görə təşəkkürümü bildirmək istəyirəm. Təbii ki, Park Bulvarının 2-ci mərtəbəsində yerləşən Pierre Kaiser mağazasına bütün komandaya minnətdarlığımı bildirirəm hər biri gözəl geyimlərinə təmin etdikləri üçün. Saçma görə isə HTC Baku'ya Kamil Boza və ustayımla minnətdarlığımı bildirirəm. Ən son saçma devlərini siz rahatlıqla HTC Baku'da həyata keçirə bilərsiniz. Mən də həmçinin Azər, bugünkü məni gözəl bəzəyən, vizaj eləyən və saç düzümünə görə MT Hair Akademiya dərin təşəkkürlərimi bildirirəm. Vizajlı Nərmin xanıma, saçıma görə isə Esmira xanım və həmçinin Xəyərli xanıma haqqına girə bilmərəm. İkisinin də minnətdarım, təşəkkürlərimi bildirirəm. Mətanət xanımı buradan öpürəm. MT Hair Akademi gözəlliyin tək ünvanında. Əgər gözəl görsəmək istəyirsinizsə, xanımlar, mənim kimi, hər zamanki kimi MT Hair Akademiya üst tuta bilərsiniz, minnətdarım. Və geyimə görə isə Allah Soyqız mağazasına dərin təşəkkürlərimi bildirirəm. Nərmanovda yerləşir və endirimlər var, əziz xanımlarımız. Şanlıma xanıma buradan minnətdarlığımı bildirirəm və həmçində Zülfiyə xanıma minnətdarlığımı bildirirəm. Gözəl görsəmək istəyirsinizsə, geyinmək istəyirsinizsə, Allah Soyqız üst bilərsiniz. Təşəkkürlərimizi bildiririk bütün dostlarımıza, tərəfdaşlarımıza və son olaraq Nərmin Kərimbəyevanın ifası ilə də proqramımızı yekunlaşdırırıq. Gözəl xanımımızın, Nərminin mənim ən sevimli xanımımdır da. İfası ilə verilişimizi yekunlaşdırırıq. Nərmin, söz səndə, təşəkkürlərimizi bildiririk. Golfman!
Zəngli zatı dinləsən, gözlərini aç, dişini təmizlər, qəhvəni də iç, vurdu əlinə al sən. Tezdən oyan səhər, tezdən oyan səhər, bizimlə oyan. Tezdən oyan.